ومن فوائد هذا الحديث همشن بو حديثن فايدلارندن قوة كعب بن مالك رضي الله عنه في دين الله وأنه من المؤمنين الخلص كعب بن مالك رضي الله عنه Allah'ın dininde möhkəmliyi o xalis möminlərdən idi. Və leysə mimmən qalə Allahu fihim və Allah Taalənin dediyi kimsələrdən deyildi. Və minən nəsi mən yəqulu, necə ki Allah Taala Ankabut surəsi 10-cu ayədə buyurur, insanlardan elləri vardır ki, mən yəqulu əmənnə billəhi, Allaha iman gətirdik deyərlər. فَإِذَا اُذِيَ فِي اللّٰهِ وَاللّٰهِ yolunda ona əziyyət verildiği zaman جَعَلَ فِتْنَةَ النَّاسِ كَعَذَابِ اللّٰهِ və insanların imtihanını Allah'ın əzabı kimi sayar. فَبَعْضُ النَّاسِ وَالْعِيَادُ بِاللّٰهِ bəzi insanlar Allah korusun يَقُلْ اَمَنَّ بِاللّٰهِ Allah'a iman gətirdik deyirlər وَلَكِنْ اِمَانُهُ ضَعِيف lakin imanı zəifdir. İza uziya fillah irtad yani Allah yolunda ona əziyyət verildiği zaman mürtəd olur, dindən çıxır. Allah korusun. Ve fesseqa ve terekat ta'a fasiklik edir. İtaati terk edir. Ve Ka'b ibn Malik radıyallahu anh uziye fillah izâen eyyeme izâ. Ve Ka'b ibn Malik Allah yolunda ona eziyet verildi. Şiddetli bir eziyet. Lakinnehu sabar. Lakin o sabretti. Ve ihtesebe sevabını Allah'tan gözledi. Ve entazaral faraj ve çıkış yolunu gözledi. Ve farracallahu lehu tefricen lem yekun li ahadin gayrihi ve sahibeyhi. Yəni Allah Taala ona və iki yoldaşına verdiyi fərəci başqalarına verməmişdir. Ənzəlallahu fihim thanaan alayhim ayat tutla ila yawmil qiyamah. Allah Taala onlar haqqında tərif dolu ayələr nazil etmişdir. Qiyamət gününə qədər oxunan ayələr, qiyamət gününə qədər oxunacaqdır. Nəhn nəqrav qıssatan fil Qur'an fil salatinə. Biz onların qıssəsini namazımızda oxuyuruq. Və hədə fadlun azim. Və bu da böyük bir fəzilətdir. Qıssatuhum tuqrav fil salat. Onların bu qıssəsi namazda oxunur. Fil salavatil xams, 5 namazda. Fil salatin nafilə. Nafilə namazda sirran və alaniyə və alənən gizlində və həmçinin aşkarda oxunur.